Salam Xoşqədəm xanım. Mən Abdullayeva Türkan atası qızı 1900 bilmirəm neçənci ildə fevralın 31 anadan olmuşam. Mən qohumlarımın əlindən televizora çıxa bilmədiyimə görə sizə belə video ilə müraciət edirəm. Xahiş edirəm Xoşqədəm xanıma kömək eləyəsiniz. Yox, səhv başa düşməyin, qohumlarımızla da axtarmıram. Nə də atamı axtarmıram, atam yanımdadır, anam da yanımdadır, çox şükür. Mən qohumlarımı itirmək istəyirəm. Xoşqədəm xanım. Bütün qohumlarımı itirmək istəyirəm. İstəyirəm ki, mənim heç bir qohumum olmasın. Onları axtarıb tapa bilməyim. İtirim hamısını, heç birinə xəbərim olmasın. Xoşqədəm xanım. Çünki mən bütün qohumlarımın əlində da boğaza yığmışam. Çünki beni boğaza yığıblar da. Biri deyir, bu nədir, qarşını alma. Biri deyir, bığına əl vurma. Biri çorka kəsdirən mənə deyir ki, az buna bax, kəkil bıraxıb, bu əri etmək gəzir sən. Yəni, belə çox çətin vəziyyətdəyim mən, Xoşqədəm xanım. Saçıma kraska qoyuram, mənə deyir ki, qırmızı baş, qırmızı baş, məni lağa qoyurlar, Xoşqədəm xanım. Nə olar, qurban olum, Xoşqədəm xanım, bana bir kömək eləyin, köməklik eləyin, bana. Qaşlarım o qədər qalındı ki, gözümə gün işığı düşmür. Dünənləri padruqalarım zəng eləyib ki, gedək şəhərdə gəzək. Saata baxıram, saat 1-dir. Çölə baxdım, gördüm, qaranlıqdır, deyirəm ki, yox, az gecdi, gecə saat 1-də nə işimiz var çöldə. Az padruqam deyirkən sən baş çıxarım da, elə gün orta birdi. Mən qaşlarımın düşmasından heç ara görəmirəm, Xoşqədəm xanım. Bunlarım o qədər uzanıb ki, evə qonaq gələndə elə bilir ki, evin kişisi mənəm. Belə çox, çox çətin vəziyyətdə Xoşqədəm xanım, xahiş edirəm, bana kömək eləyəsiniz.